Bayram müəllim, Lökbatan qəsəbəsində yerləşən Qobo yaşayış kompleksində, yəni məcburi köçkünləri məskunlaşdırı yerdə bildiyimizə görə boş evlərdən soyuducular, palto yuyan maşınlar və digər bu cür əşyalar gecə vaxtı oğurlanır. Bu barədə sizdə bir məlumat varmı? Məndə məlumat var, salamlar olsun. Məndə belə məlumatlar olubdur və bununla da bağlı bildirmək istəyirəm ki, Adiyyat üzrə qurumların rəhbərlərinə də bildirilibdir. Bəli, evlərdən deməli soyuducu və kombi sistemləri yəni açılıb götürülübdür. Yəni oğranılıb yox, açılıb götürülübdür. Onu kim götürübdür, yaxın ki özləri bilirlər də, ya araşdırsalar bilərlər ki, bəli. Bunu da JEK məlumatlıdır, oranın JEK-i var. Yəni JEK məlumatlıdır deyəndə ki, JEK-in əli var, yoxsa məlumatlıdır? O... Oradakı yəni verilməyən mənzillər, təhvil verilməyən mənzillərin hasarları Qaçqınların və məcburi köçkünlərin işləyəcə Dövlət Komitəsinin Mənzil İstismar Departamentinin Qobubak yaşayış kompleksində olan JEK-lərin müdiriyyətində və oranın mühəndislərindədir. Açılır, götürülür. İndi hara götürüblər, o bilinmir. Və orada bir də onu da bildirim ki, orada hamam otaqlarında olan, o şüşədən olan orada otaqlar var da, belə indi onun biz məcburi köçkün elə də anlamırıq o nə deməkdir. Çünki yataqxanada yaşayıram, mən elə də dərindən bilmirəm. O şüşələr çox məcburi köçkünlər tərəfindən açılıb təhvil verilibdir, onlar hara gedib də elə bilmir. Necə düşünürsünüz? Yəni Qaçqın Komun rəhbərliyi hansı addımlar atacaq bununla bağlı? Yəni cəzalandırılacaq kimsə yoxsa? Valla Qaçqınlar Komitəsinin rəhbərliyinin addımlarının atılmağını mən gözləməyə hələ ki belə baxıram, görürəm, gözləyirik. Ancaq başa düşürəm ki hələ də bir nəticə yoxdur. Yəqin ki nəticə olar. Nə başları qarşı başqa işlərə, yəqin ki nəyəsə nəticə olar. Ümumiyyətlə belə bir hal əvvəllər baş vermişdi, yəni oğurlu hadisəsi. Yoxsa bu yeni bir sistemdir qurulub? Mən sizə bir dənə söz deyim. Məcburi köçkünlərlə bağlı son 2 il ərzində məcburi köçkünlərlə bağlı ölkə rəhbərliyi tərəfindən çox böyük layihələr və bu layihələr necə icra olunur hamısı da göz qabağındadır. Maşallah olsun, sahibkarlarında dəstəyi var. Ancaq keçmiş rəhbərlik tərəfindən mənzillərlə bağlı verilən mənzillərin əksəriyyəti satılıb, yenə də davam edir. Hal-hazırda məcburi köçkünlərə verilən mənzillər rayonlarda olsun, Bakı şəhərinin Müşfiq qəsəbəsində olsun, başqa Mehtabat qəsəbəsində olsun, çoxu kirayələrdədir və satılanlar da satılır. Bu məlum məsələ. Bir dənə Qobubakdan yapışmaq lazımdır. Qobubakdan başqa Kürdaxanda, Məhəmmədi qəsəbəsində gedib baxa bilərsiniz ki, orada nə baş verir. Nə baş verir? Orada nə baş verir, geçsinlər araşdırsınlar, görsünlər də orada məcburi köçkün statusu olmayan ailələr yaşayır. Rayonlarda məcburi köçkün... Yəni Qarabağdan gəlməyənlər yaşayır, yoxsa yəni... Yox, mən bir söz deyim ki, məcburi köçkünlərlə bağlı olan rayonlarda qəsəbələr var. O adamlar kommunal qeydiyyatların Bakıya gətizdirib, yenidən mənzillə təmin olunub. O da Həmzə Baboşov Binəqədi rayonunda yerləşən Həmzə Baboşovda baş vermişdi. Əhmədli qəsəbəsində nə qədər məcburi köçkünləri ev verilibdir. Yəni bu fakt varsa, niyə bəs çözülmür? Məcburi köçkün dövlət komitəsinin verdiyi məlumata görə hamısı çözülür, ancaq heç bir şeydə nəticəsində görmür. Çözülsəydi bu boyda yataqxanada məcburi köçkünlər qalardı. 6000 dənə ev hər il verir, dövlət başçısı sərəncamlar verir, fərmanlar verir, aşağıda icra eləmirlər. Yataqxanada təxminən neçə faiz məcburi köçkün qalıb indi bu dəqiqə? Çox yataqxanalar deyir, Dərnəgül qəsəbəsində yataqxanalar var, Yasamalda olan yataqxanalarda məcburi köçkünlər yaşayır. Ondan sonra deyir, bu çox yerdir, elə özüm mənim yaşadığım yataqxanadır. Ya, bu, Adiyyət üzrə olan qurum, Məcburi Köçkün Dövlət Komitəsi bununla maraqlanmırsa, buyurun içində yaşayan məcburi köçkünlərlə maraqlanmırsa, şablon məktublar verirlərsə, yaxın ki, onlar özləri gözəl bilirlər, mən nə danışıram.